İttifaq xəbərin saat 9-a olan buraxılışı ilə sizi salamlayıram. Studiyada Elnarə Məmmədli. Bu gün Azərbaycanla Türkiyə arasında müttəfiqlik münasibətləri haqqında şura bəyanaməsinin imzalanmasından 1 il ötür. 2021-ci il iyunun 15-də Prezident İlham Əliyev və Prezident Rəcəp Tayyib Ərdoğan tərəfindən Şuşada imzalanan bu bəyanamə iki qardaş ölkə arasında müttəfiqliyə dair şərtləri ətdə edir. Eləcə də iki dost və qardaş ölkə arasında imzalanmış bütün beynəxalq sənədləri özündə əks etdirir. Bu gün Azərbaycanda Milli Qurtuluş günüdür. Vətənin ağır günlərində xalqın təkidli dəvətini qəbul edən Azərbaycanın görkəmli dövlət xadimi Heydər Əliyev iyunun 9-da Bakıya gəlir. 1993-cü il iyunun 15-ində isə Ulu Öndər Azərbaycan Respublikası Ali Sovetinin sədri seçilir və Heydər Əliyevin hakimiyyətə qayıdışı ilə müstəqil dövlətçiliyimiz parçalanmaq və məhv olmaq təhlükəsindən, iqtisadi tənəzzüldən, beynəlxalq təcriddən xilas olunur. Beləliklə 15 iyun tariximizə milli Qurtuluş günü kimi daxil oldu. 1997-ci ildən bayram günü kimi qeyd edilir. Davam edirik. Ermənistanın baş naziri Nikol Paşinyan Aljazeera telekanalına müsahibəsində maraqlı bir cümlə işlədib. Demarkasiya və delimitasiya komissiyasının Qarabağla heç bir əlaqəsi yoxdur. Demək Azərbaycanla Ermənistan arasında sərhədlərin müəyyənləşdirilməsi və sərhəd xətlərinin çəkilməsi müzakirə ediləcək. Ermənistan üçün müəyyən mənada ümid görünür. Qalır reallığı qəbul etmək özü də dövlət səviyyəsində Sərhəd komissiyası Qarabağı tamamilə Azərbaycan ərazisi kimi tanısa nə edəcəksiniz? Əlcəzirə telekanalının jurnalisti Ermənistanın baş nazirinə verir bu sualı. Cavab isə daha maraqlıdır. Uh, Demarkasiya və delimitasiya komissiyasının Dağlı Qara Qabaq problemi ilə heç bir əlaqəsi yoxdur. Çünki dediyim kimi, bizim Azərbaycanla müxtəlif səviyyələrdə təmaslarımız var. Bunlardan biri də sərhədin demarkasiyasıdır. Sərhəd təhlükəsizliyi məsələsi də bu komissiyanın mandatındadır. Çünki biz bütün sərhəd boyu sabitliyi və təhlükəsizliyi qorumalıyıq. İşləməyən saat da gündə bir dəfə düz göstərir. Paşinyanın dediklərində də nəhayət bir həqiqət var. Sərhəd komissiyalarının Qarabağ məsələsinə bir aidiyyəti yoxdur. Çünki Qarabağ Azərbaycanın suveren ərazisidir. O ki, qaldı komissiyanın fəaliyyətinə burada yalnız Azərbaycan-Ermənistan arasında dövlət sərhəddi məyənnəşəcək. Gərbi tərəfdən gələn müsbət mesajlar səb bununla bitmir. Müxalifət İrəvan küçələrində Qaraqabğ dərdi çəkərkən Karen Xaçatryan adlı şəxs fəal Miyatsum tərəfdarlarından olan Leonid Azqaldyanın Barəliyevini zədəliyib. Daha dəqiq desək, burnunu qoparıb. Səbəbini isə belə açıqlayır. Lennit Azgaliyannın burnunu sındırdım, çünki o xayındır. Ona görə də öldürülüb. Əgər o və onun kimləri burnunu ora-bura salmasaydı, bu müharibə olmazdı. O 2020-ci ildə verdiyimiz 5000 nəfər itkiyə görə günahçıdır. O vətən xayanı idi, ona görə də onu öldürdülər. Müharibə heç bir tərəfə sevinç gətirmir. 30 illik prinsip qar qonşularımıza daxili parçalanmadan başqa bir şey vermədi. Ona görə də Qarabağ sevdasından əl çəkmək Ermənistan üçün tunelin sonundakı tək işıqdır. Fidan Şakirqızı, itə və xəbər. Peru nun paytaxtında 34 ton sink aparan yük avtomobilinin çayə aşılması nəticəsində kimyəvi maddə suya axıb və bu çayın suyunun çirklənməsinə və kütləvi balıq ölümünə səbəb olub. İlkin məlumata görə 600 tona yaxın balıq tələf olub. Qeyd edək ki, suyun çirklənməsi ərazidəki su təchizatına zərər verməyib. Amerika Birləşmiş Ştatlarının Montana bölgəsində aramsız yağan lensan yağışı daşqınlara və torpaq sürüşməsinə səbəb olub. Yellowstone milli park ərazisindən sonra indi də yaşayış məntəqələrindəki yollar, körpülər və hətta evlər dağılib. Qəsəbədə elektrik enerjisi kəsilib. Sakinlərinin təcili təxliyəsinə başlanılıb. Yollar dağıldığı üçün insanların ərazidən köçürülməsində qayıq və helikopterlərdən istifadə olunur. Belə, hörmətli tamaşaçılar, bu saatda sizə çatdıracağımız xəbərlər bunlardır. İTV xəbərin növbəti buraxılışı saat 12:00-da həmkarım Aydan İsmayilovun təqdimatında efirdə olacaq. Sağ olun.